Respublika Baş Prokuroru yanında korrupsiyaya karşı mübarizə baş idarəsinin əməliyyatçıları Mirac Holding şirkətinin idarə heyətinin sədri Səbuhi Əliyevi həbs edib. Həbs tikinti ilə məşğul olan şirkətlərdən birinin müraciətindən sonra baş tutub. Bakıda fəaliyyət göstərən Açıq Səhmdar Cəmiyyəti əməkdaşlarından biri korrupsiyaya qarşı mübarizə baş idarəsinə müraciət edərək Mirac Holding şirkətinin rəhbəri Səbuhi Əliyevin Zaqatala Balakən bölgəsində baş vermiş təbii fəlakətdən zərər çəkən ailələr üçün nəzərdə tutulan yaşayış evlərinin tikintisinin aparılmasını onlara həvalə etmək üçün 24.480 manat pul istədiyini bildirib. Şikayetçi deyib ki, Mirac Holding şirkətinin rəhbəri Səbuhi Əliyevlə onu Barat adlı şəxs tanış edib. Daxil olan məlumatın dəqiqliyini yoxlamaq üçün əməliyyatçılar şikayetçini Mirac Holding şirkətinə göndərib. Barat adlı şəxs şikayetçini qarşılayaraq Səbuhi Əliyevin iş otağına aparıb. Görüş zamanı şirkət rəhbəri tanıdığı vəzifəli şəxsin köməkliyi ilə 204 ev inşa edəcəyini bildirib. İşi icrasına götürmək istəyən tikinti şirkətinin əməkdaşı 204 evin tikintisinin onlara hansı şərtlərlə veriləcəyi ilə maraqlanıb. Yani sizlə tanış olduq, işlə tanış olduq. Siz bizə dediniz ki, falan işdi, falan işdi. Onu yani nə vaxt da başlamaq olar? Hər evin kvadratı 5-5 maaqdan. Ve ama işin götürülme kaydası sizin senetler buraya gelende Mirac Holding'in kasasına 120 manattan pul ödenir, akta alınır. Ondan sonra biz ondan sonra önce sizin senetleşmene devam edirik. Biz birge faaliyet hakkında mukavemeni bağlayırız. Yani bizim şirketti. Holding'in terkibinde olan şirket. Ondan sonra işleme gidip iyun ayının akırı da tikintilerimiz başlayacak. Səbuhi Əliyev işə başlamaq üçün 204 evin hər birinə görə 120 manat avans ödənilməli olduğunu deyəndə, işi götürmək istəyən tikinti şirkətinin nümayəndəsi ödəyəcəkləri 24.480 manata görə onlara hər hansı bir sənəd verilib, verilməyəcəyini soruşub. Bunun bir işi var. Biz o 120 manatları ödəyirik. Açıq danışanda, neçə zamanda heç kim heç kimi tanımır da. Biz ödədik. Ona əsasən nəsə verilir də bizə. Deyirəm, rəsmi akt verilir. Rəsmi akt. Möhürlə, siz tərəfində, biz tərəfində imzalanmış, möhürlənmiş rəsmi akt verilir. Rəsmiyyət də hər şey. Qeyri-rəsmi biz iş görmürük. Real bir dəqiqə neçə dənə bina var? Veriləsi. 204, ondan artıq. Hə, 204 dənə. Sonda şirkət rəhbəri qonağına pulu kasaya nə qədər tez ödəsəniz, o qədər yaxşı olar. Çünki bu işi götürmək istəyənlər çoxdur deyib. Açıq Səhmdar Cəmiyyətinin nümayəndəsi sağollaşıb çölə çıxanda Mirac Holding'in əməkdaşı ona yaxınlaşaraq işin yaxşı iş olduğunu və onu əldən qaçırmamalarını məsləhət görüb. Onda o da danışıqlığına söhbəti yoxdur, yenə də deyirəm. Asıq qalaqanlara. İndi qalan da ki, sizdən asırlıca. İmkanımız var, biz də gün gedim şey deyəndən sonra gedim və baxdım. Açıq Səhmdar Cəmiyyəti nümayəndəsi ilə Səbuhi Əliyevin görüşü həmin gün nahardan sonra baş tutub. Şikayətçi tələb olunan pulu şirkət rəhbərinə verib. Bundan sonra Mirac Holding şirkətinin rəhbəri Səbuhi Əliyevin iş otağına korrupsiyaya qarşı mübarizə baş idarəsinin əməkdaşları daxil olub. Əliyev Səbuhi. Atanızın adına. Bayram oğlu. Bəşir işləyirsiniz. Mirac Production, Mirac Holding, MMC şirkətinin rəhbəriyim. Rəhbər, direktorusunuz yoxsa müşahidə? Direktoru, həm də təsisçiyim. Həm də Mirac Holding'in müşahidə şurası sayılmışdır. Prokuror Səbuhi Əliyevdən vətəndaşdan külli miqdarda pul almasının səbəbini soruşanda, Səbuhi Əliyev Zaqatala Balakən bölgəsində baş vermiş təbii fəlakətdən zərər çəkən ailələr üçün nəzərdə tutulan yaşayış evlərini yadından çıxarıb, gələn adamdan Holding'in işinə yardım etməsini xahiş etdiyini deyib. Yox, ümumi əməkdaşlıq etməyə, bizim holdingin qurulmasına və inkişafına ümumi hələ müqavilə bağlanmayıb. Dedi, ödəniş haqqını eləyim. Ödənişi nəyə görə eləyir? Ümumiyyətlə, mən ofisiz adı qururam, o bir ofisdə də meyvəl zat almaq üçün ofisdə meyvəl alacaq. Siz xahiş edəmişsiniz ki, sizə əvvəlcədə pul versin, hə? Bəli, köməklik məqsədiylə. Ki, holdingi siz yaradasınız. Bəli, holdingin yaradılması, yaratmışıq holdingi ümumiyyətlə. Bu pulu nəyə görə verib sizə? Kömək məqsədiylə, gələcəkdə bizdən işləmək üçün... Sizin əvvəlcədən bir-birinizi tanıyırdınız, sizə köməkdə? Yox, Barat adlı şəxslə gəlib mənim yanıma. Aha. Barat var, indi buradadır o da. 4 nəfər gəliblər, qəbul otağındadırlar orada. Və mənlə danışıqlar aparılıb, kömək məqsədiylə demişəm ki, mənə bugün dəstək lazımdır.
Səbuhi Əliyevin iş otağına baxış keçirilərkən aldığı 24.480 manat puldan başqa Zaqatala Balakən bölgəsində baş vermiş təbii fəlakətdən zərər çəkən ailələr üçün nəzərdə tutulan yaşayış evlərinin layihələri də aşkarlanıb. Araşdırmalar zamanı məlum olub ki, Meraç Holding şirkətinin həmin evlərin tikintisinə heç bir aidiyyatı yoxdur. Siz məşğulsunuz bunlarla. Xeyr, bu layihələri bizə veriblər. Kim verir? Uşaqlar verib də, yəni kimlər işləyəcək? O mənə verib ki, layihələr bu cür olacaq. Müəllim gələcəkdə işlənən layihələr. Və biz də bunun tenderinə girmək, rəsmi sənədlərimizi hazırlayıb vermişik də tenderinə. Bu dəqiqə onu danışırdıq biz. Ayıbdır, belə şeylərlə təbii fəlakət zonasında tenderi udmamısınız da siz yox. Xeyr, xeyr, rəsmi surətdə udulmamış. Xeyr, xeyr. Zərər çəkən ailələr üçün tikilməli olan evlərin inşasında iştirak etmək hüququ olmadığı halda həmin işlərin aparılmasını tikinti şirkətinə vəd verərək külli miqdarda pul alan Səbuhi Əliyevin evinə baxış keçirilən zaman oradan ayrı-ayrı vətəndaşlara aid şəxsiyyət vəsiqələri, hərbi biletlərin sürəti, tibbi arayışlar, ailə tərkibi haqqında arayışlar və müxtəlif fotoşəkillər aşkar edilərək götürülüb. Aşkar olunan faktlarla əlaqədar Respublika Baş Prokuroru yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin dələduzluq və vəzifəli şəxsin qərarına qanunsuz təsir göstərmə maddələri ilə cinayət işi başlanıb. İstintaq araşdırmaları davam edir. Əgər sizdən də rüşvət tələb edən varsa, bu barədə Korrupsiya Qarşı Mübarizə İdarəsinin 161 qaynar xətt əlaqə mərkəzinə xəbər verin. Zəngedənin anonimliyi qorunur.